26 dekabr 2023-cü il tarixində Fransanın Azərbaycandakı səfiri An Boyon Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə Xarici İşlər Nazirliyinin yaydığı məlumatda deyilir. Fransa səfirliyinin iki əməkdaşının diplomatik statuslarına uyğun olmayan və diplomatik əlaqələr haqqında 61-ci il Viyana Konvensiyası ilə ziddiyyət təşkil edən fəaliyyətlərinə görə ciddi etiraz bildirilib və onların Azərbaycan hökuməti tərəfindən persona non grata, arzu olunmaz şəxs elan olunduğu Fransa səfirinin diqqətinə çatdırılıb. Həmin şəxslərin 48 saat ərzində Azərbaycan ərazisini tərk etməsi tələb edilib və Xarici İşlər Nazirliyinin müvafiq etiraz notası Fransa səfirinə təqdim edilib deyə məlumatda qeyd olunur.